Salam, hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərimiz. Bugün sizə Xırdalanda belə bir 2 mərtəbəli 4 otaqlı həyət evi çəkib təqdim edirəm. Hal-hazırda Vinçöldən ümumi görünüşünü çəkirəm, belə bir görünüşü var. Kupçalı evdir, qazı suyu işığı çəkilib. Burayımızın həyətidir, belə bir həyəti var. Kombi aparatı quraşdırılıb, radiatorlar quraşdırılıb. Ev kürsülü evdir, yerdən gördüyünüz kimi 2-3 daş hündürdə iş olunub. Daxil olub evimizə. Buraya evimizin giriş səsidir. Bu gördüyünüz pol, stipoldur. Buraya mən. Evimizin giriş səsidir. Burada sağda yerləşir evimizin mətbəxi. Gördüyünüz mətbəx mebelidir. Xaldinqdi qalacaq, evdən götürülməyəcək. Kombi radiatorları quraşdırılıb. Burada solda yerləşir evimizin sanitarı qovşağı. Burada isə yerləşir evimizin qonaq otağı. Deməli, birinci mərtəbədə yerləşir bir mətbəx, bir sanitar qovşağı, bir qonaq otağı. Qonaq otağında da bəzi əşyalar qalacaq, götürülməyəcək. Birinci mərtəbəyə tanış olduq, indi qalxaq ikinci mərtəbəyə. İkinci mərtəbəyə tanış edim sizi. Nəzərinizə çatdırım ki, bir ilə ikinin arası monolit betondur. İndi hal-hazırda evimizin ikinci mərtəbəsindəyik. Burada da belə bir ikinci mərtəbə olan sanitar qovşağıdır. Düzdə istifadə olunmur. Burası ikinci mərtəbə olan evimizin otaqlarından biri. Belə bir geniş otağı var. Burada yerləşir ikinci mərtəbə olan evimizin ikinci otağı. Bütün otaqlarda kombi radiatorları quraşdırılıb. Bu isə ikinci mərtəbə olan evimizin üçüncü otağıdır. Ümumilikdə 4 otaqlı, qiymət 69 min manatdır. Startlı qiymət real müştəri endirimi olacaq. Satışda başqa evlərimiz də var. Zəng edib əlaqə saxlaya bilərsiniz. Sizin də Xırdalanda satışlarınız varsa, tez bir zamanda satmaq istəyirsinizsə, bizimlə əlaqə saxlayın. Gələk çəkiliş edək, satılmasında yardımcı olaq. Hələlik bu qədər, kanalımıza abunə olmağı unutmayın, sağ olun, var olun.